Salam, mən Ramin Əzizov. Bugünkü videomuzda biz inventory, yəni mal material ehtiyatları dərsinə aid olan BIPP nəşrinin revision kit, yəni testlər toplusundan 6.7-ci nümunə testimizə nəzər salacaq. Sualın şərtinə nəzər salaq. In preparing its financial statements for the current year, a company's closing inventory was understated by $300,000. Yəni, şirkət cari ildə maliyyə hesabatlarını hazırlayarkən, dövrün sonunda qalıq inventarı understate, yəni real rəqəmdən daha aşağı göstərmişdir. Understate real rəqəmin daha aşağı göstərilməsi halıdır. Bunun əksi də doğrudur, yəni overstate real olan rəqəmin daha yuxarı göstərilməsi halıdır. Məsələn, reallıqda 5 manat olan bir rəqəmi əgər biz səhvən 8 yazmışıqsa bu overstate-dir. 3 manat overstate olunma deməkdir. Əgər biz 5 manat olan bir rəqəmi 1 manat yazmışıqsa bu 4 manat understate olunma deməkdir. What will be the effect of this error if it remains uncorrected? Yəni, əgər bu səhv düzəldilmərsə, göstərilən səhv şirkətin cari maliyyə ilində və növbəti maliyyə ilində hesabatlara hansı formada təsir göstərir? Gəlin, məsələnin həllinə keçməzdən qabaq belə bir nümunəyə nəzər salaq. Təsəvvür eləyək ki, dövrün əvvəlində anbarımızda 1 milyon dəyərində mal material ehtiyatımız var idi. Daha sonra 500 minlik dövr ərzində alış elədik və dövrün sonunda dəyərləndirərkən baxdıq ki, 400 minlik qalıq inventarımız var. Hesablamaya əsasən, biz dövr ərzində dəyəri 1 milyon 100 min olan mal material ehtiyatlarımızı satmışıq. Bunu düstur olaraq ifadə eləsək, dövrün əvvəlinə olan başlanğıcı inventar, üzərinə gəlinsin dövr ərzində alışlarımız, çıxılsın dövrün sonuna qalıq inventarımız, bərabər olmalıdır satılmış məhsulların maya dəyərinə. Yəni, opening inventory plus purchase minus closing inventory equals to cost of goods sold. Həmsinin, bizim revenue, yəni əsas fəaliyyətimizdən olan gəlirlərimiz minus cost of goods sold, yəni satılmış məhsulların maya dəyəri equals to gross profit, yəni məzmun mənfəət. Bu düstura nəzər salsaq, bizim əgər revenue-umuz sabit qalarsa, məzmun mənfəətimiz cost of goods sold-un artıb azalması ilə tərs mütənasibdir. Yəni cost of goods sold-u biz artırsaq, məzmun mənfəətimiz azalar. Cost of goods sold-u azaltsaq, məzmun mənfəətimiz artar. Eyni zamanda biz əgər closing inventory, yəni başlanğıc inventarı artırarıqsa, bizim cost of goods sold-umuz azalar, yekunda isə məzmun mənfəətimiz artar. Qanuna uyğun olaraq tətbiq eləsək, mütənasibliyi burada ölçsək, opening inventory və purchase cari ilin cost of goods sold ilə düz mütənasibdir, xalis mənfəəti ilə isə tərs mütənasibdir. Həmçinin closing inventory cost of goods sold-da tərs mütənasibdir, xalis mənfəətlə isə düz mütənasibdir. Nəzərə alsaq ki, bu ilin bağlanış inventory, yəni closing inventory-si növbəti dövrün opening inventory, yəni başlanğıcı inventarıdır. Eyni qanuna uyğunluqla bu ilin closing inventory-sində yaranmış səhv məlumat gələn ilin cost of goods sold-una əksinə təsir edir. Yəni bu ilin closing inventory-si gələn ilin cost of goods sold-unda opening inventory olaraq çıxış elədiyi üçün bizim bu il elədiyimiz səhv, yəni understate olunma cari ilin cost of goods sold-unu daha çox göstərər, yekunda isə mənfəətimizi daha az göstərmiş olarıq. Məntiqlə, bu ilin closing inventory-nin aşağı göstərilməsi gələn ilin opening-in də aşağı göstərilməsi deməkdir. Buradan cost of goods sold-un aşağı göstərilməsi deməkdir. Cost of goods sold-un aşağı olması halı isə bizim mənfəətimizi overstate, yəni real rəqəmdən daha yuxarıya gətirib çıxardacaq. Yəni testimizin müvafiq cavabı C bəndidir.